ya da ilerler. Yaman belalıymış başı yurdumun. Bize babaların emanetidir, kadimdir tarihi. Yaşıyorum. Şehirler, kentler, oldu tarih var. Dağılmış, uçulmuş, o kanimallar. Her gün ihlasına bize haraylar. Taş fedan bir taşıyoruz. Evveli yok idi gözler şu an. Başının tanrıydı Azerbaycan'ın. Neçe iler gitken net mekanın. Gönlüsü zehara aşıyor. Sarılıp sarılsın sinahlar. Her zaman koca. Gedek düşmem istesen her boyunda. Şehitler kısası alın boyunda. Kurmaz gözümü yaşayın. Kıyaslı ümide yaş tut duman. Hakikat vak budur ne lazım yalan. Göz aradanlı boyunlar bir an. İçikti, itti üzülün kaşı yoktu. Neye yığılın başıma dostlar, tanışlar. Size değilse söz söhbətim var. Akın gözlerinden geçen yaşlar. Yaza bilmediğim hikayetim var. Bakın milletteki feryadanıza. Vətən deyib yalvarlar Allah'a. Ardarı ardaşlar çay kenara. Ardarı şikayetim. Gözel Qarabağın qalıb darda. Millet zulüm çekir düzdə, çadırda. Həsrət qaldığınızı doğmayın da. Mənim önümdən ibadet edin. Sevinə bilərim bu qəlbi köldüm. Şuşada gül oldu, far bir gülüm. Möhlet ver, ay Allah, Ağdamda ölüm. Mənim o torpağa emanetim var. Bütün arzularım qaldı dərində. Qalmışam həsrətlə hicran əlində. Ağdam rayonu Qərbər kəndində. Qardaş məzarına ziyarətim var. Gözü çıxsın, xalqılara çəkənim. Böhtan deyib qardaş qan tökənim. Torpağa elindən gedən ölkənim. Xalqı deməndə cinayətim var. Yaşlıyam, vətən adlı yaram var. Vətənin yarası çətin sağalar. Təsəllim olur ki, deyib atalar. Nazirə, üzümdə həqiqətim var. Amma hər